Bu gün də inkişafdan danışırıq, amma intellektual inkişafdan və bələdçimiz isə yazıçı, filosof, psixoloq Rövşən Abdullaoğludur. Sən övladının o üstün tərəfini axtarmalısan. O üstün tərəfindən yola çıxmalısan. Bizim ən yaralı yerimiz də odur, valideynlərin ən böyük səhvlərindən biri də məncə odur ki, daim bu müqayisələr içindəyik. Deməli bu uşaq anadan gəlmə küt deyil. Anadan gəlmə hər şeyə maraqsızdır deyil. Bunu maraqsız edən yanlış davranışlardır, yanlış yanaşmalardır. Uşağın ilk müəllimi ailədir. Eyni zamanda da deyirik ki, insan cəmiyyətdə formalaşır. Valideynlərdə günahkarlıq hissi olur və uşağın uğursuzluğuna görə özünü qınayır. Və özünü uğursuz valideyn bilir. Bu çox önəmli bir şeydir və bu uğursuzluq hissinə görə uşağa çox yüklənir. Dünyada böyük ixtira edən insanlar orta məktəbi yaxşı oxumayıblar. Və Universitetə kəsiliblər. Orta məktəbdən qovulublar. uşaqlara nə düşünməyi yox, necə düşünməyi öyrətmək lazımdır. Podkastlar aparan dünyada maşın ustaları var. Çox tanınırlar, çox informativ danışırlar, yaxşı da gəlirləri var. Ancaq universitetdə bitirməyiblər.